Gəncədəki Xəzər Lada avtomobil servisində 10 gündən artıqdır ki, işçilər xidmət göstərə bilmirlər. Dediklərinə görə müdiriyyət elektrik enerjisini kəsib. Qaliyyətdə də işləmirəm, bu sistemi hamısını bilirəm, bilirəm ki, nətər olmalı. 10 ildir sektə dəmirçi işləyən Sahib Əskəroğlu deyir, Xəzər Lada MMC-nin Gəncə filialının müdiri icarə haqqını artırıb. Nəyə görə mən qalx məsələn 120-130 verirdi, indi verməliyəm mən 200 manat. Nəyə görə? Heç nədən gəlir planı qalmırıb. Yəni benzin qalxıb deyəndə demək bu plan da qalmalıdır, qalxmalıdır. Gəlsinlər şəraitə baxsınlar, tarifə görə, kateqoriyaya görə bura qiymət qoysunlar. Nəyə bu kimdir ki öz başına burdan qiymət qoyur? Servisdə ayrı-ayrı kabinələrdə 40-a yaxın sex fəaliyyət göstərir. Kimi dəmirçi, kimi silingər, kimi elektrik, kimisi də rəngsaz xidməti göstərir. Xidmətin işçiləri danışırlar ki, bu ilin yanvar ayı ərzində onlarla iki müqavilə bağlanıb. İkinci müqavilədə icarə haqqı daha yüksək göstərilib və bu işçilərin arazi salıb. Biz doqovurla bu sexləri götürmüşük. İndi hansı şəraitlərdir, nə şəraitlərdir bu vacibliyi götürmüşük? Məsələn, şərait onu da pozvaliyyət eləmək ki, bizim orada işləməyimiz üçün. Yazılıb 50 manat, alırlar indi 120-150 öz işlərdir. İndi biz də heç bir şeydən, bugünkü gündə iş dayanıbdır. Demək olar ki, iş ahəngi tamamilə dayanıbdır. Bu boyda işçi qalıbdır, ortalıqda. Qapıda var. MMC-nin enerji sayğacından əlavə hər sexin qarşısında hesablayıcı mexaniki sayğaclar da var. Sənətkarlar gilə edirlər ki, indiyə dək hər sayğaca pul ödəyiblər. Bundan başqa icarəni də vaxtında ödəyiblər, vergiləri də. Müəssisə rəhbərinin bu sualına hüquqşünas Sahib Məmmədovdan cavab istədik. O bildirdi ki, mülki məcəlləyə görə başa çatmayan müqaviləyə hər iki tərəfin razılığı ilə ancaq əlavələr edilə bilər. Konkret olaraq mülki məcəllədə müqaviləyə aid fəsili var və orada konkret olaraq göstərilir. Hansı halda və necə olur müqavilə pozula bilər və yenidən bağlanılır. Əgər müqavilə əvvəlcədən bağlanıbsa, əgər tərəflərin razılığı varsa, onda bu müqavilə əlavə kimi dəyişikliklər olunur və həmin müqavilə qalır. Lakin buna baxmayaraq, bir tərəfli təzyiq göstərərək, müqavilə prinsipi qobudca pozulubdur. Hüquqşünas əlavə edir ki, müəssisədə işçilərdən müqavilədə göstəriləndən əlavə alınan vəsaitlər təxminən 72 manat civarındadır. Bu səbəbdən Gəncə Şəhər Prokurorluğuna, Korrupsiyaya Qarşı Mübarizə İdarəsinə və digər instansiyalara araşdırma üçün müraciət ediləcək. Hələlik 40 nəfərdən çox işçinin çörək qazandığı müəssisədə nə enerji var, nə də xidmət.